Sabahınız xeyirli olsun, hörmətli tamaşaçılarımız, hər birinizi salamlayırıq. Bilik saatı başladı, Xəzər televiziyası ekranlarından bilik saatı. Biliklə, elmlə, təhsillə, yaxşı, keyfiyyətli təhsil almaq istəyənlər üçün, qısacası belə deyək, buradan məlumatları, faydalı məlumatları ötürməyə davam edir. İşimiz həqiqətən də yay aylarında çox olur, gücləndirilmiş iş rejimində çalışırıq, amma əsas odur ki, faydamız toxunsun. Bugün də biz sizə təhsilin distant növündən məlumat verəcəyik. Bir çoxlarınız distant təhsil növü haqqında məlumatınız var, bilirəm ki, amma bəlkə sadəcə distant təhsil növünü eşidibsiniz ki, belə bir təhsil növü var, amma onun əhəmiyyəti, mahiyyəti və ümumiyyətlə bu təhsil növünün necə keçirilməsi və hansı üstünlükləri var, bu haqda məlumatınız yoxdursa, tam da doğru ünvandasınız, kanalı çevirmişsiniz. Çünki bu haqda bizə məlumatı Anadolu Universitetinin Azərbaycan proqramlarının təmsilçisi, distant təhsil üzrə ekspert Araz Hətəmzadəyə məlumatları verəcək. Araz bəy, salamlayıram. Salam. Araz bəy, demək olar ki, Azərbaycanda distant təhsil növü haqqında siz informasiya verirsiniz. Neçə illərdir mən sizdən eşidirəm bunu. Düzdür, var təbii ki, şirkətlər qeyd edirlər ki, Türkiyədə oxumaq olar, mümkündür. Amma sırf nümayəndəlik olaraq, həm də Anadolu Universiteti, Türkiyənin dövlət universitetidir. Çox, nəinki Türkiyədə, ümumiyyətlə dünyada nüfuzu olan universitetdir. Və bu haqda siz ətraflı məlumat verirsiniz. Elə bugün də biz dəvət etmişik ki, siz tamaşaçılarımıza məlumat verəsiniz. Buyurun. Təşəkkür edirəm Vəfə xanım ilə dəvətinizə görə. Mən də bizi izləyən dəyərli izləyicilərimizi, valideynlərimizi, abituriyentlərimizi və bizim tələbələrimizi salamlamaq istəyirəm. Bəli, Vəfə xanım, biz bugün də distant təhsildən danışacaq. Anadolu Universitetinin distant təhsil imkanlarından danışacaq. Ümumiyyətlə, mən qeyd edeyim ki, Anadolu Universiteti Türkiyənin bir dövlət universitetidir. Mən bunu hər zaman sizin efirdə qonaq olanda bu cümləni işlədirəm, amma təsadüfi işlətmirəm bunu. Çünki mən bunu deməyimə rəğmən hələ də elə insanlar var ki, universitetin özəl bir universitet olduğunu düşünürlər. Xeyr, bu əsla belə deyil. Tam dövlət universitetidir. Əsası 1958-ci ildə Türkiyənin mərkəzində Eskişəhərdə qurulub. Və universitetdə həm distant formada təhsil almaq mümkündür, həm də əyani şəkildə gedib Türkiyədə yaşayaraq təbii ki, orada təhsil almaq mümkündür. Elə mən bir haşiyə çıxım ki, əyani təhsillə bağlı bizə xeyli müraciətlər gəlir. Hansı ki, daha çox onlar 17-18 yaşında olan abituriyentlərimizdir. Biz həmən formada da qəbulu həyata keçiririk, təhsil alma pilləsi üzrə. Amma bunun üçün bizə təxminən bir həftə sonra, çünki bir neçə mərhələdə artıq qeydiyyat aparmışıq, biz öncə YÖS imtihanı ilə olub, daha sonra atistat balı nəticəsi ilə. İndi hal-hazırda bir həftə sonra bizə məlum olacaq ki, hansı fakültələrdə qismən boş yer qalıbsa, həmən bölümlərə də biz tələbələri yönləndirə biləcəyik ki, gedib Türkiyədə təhsil ala bilsinlər. Bu təhsil alma ilə maraqlananlar bizlə əlaqə saxlaya bilərlər. Mən isə distant təhsildən dediyiniz kimi danışmaq istəyirəm. Və ümumiyyətlə, Araz bəy, çox özür istəyirəm. Distant təhsil və Azərbaycan proqramları. Çünki siz burada Azərbaycan proqramları nümayəndəsisiniz. Bir rəhbəri olaraq, yəni burada nümayəndəlikdə hansı işlər görülür? Yəni ki, deyək ki, distant təhsil növündən gəldilər, sizdə qeydiyyatdan keçdilər. Burada onlara, bizim təhsil alacaq gənclərimizə nə kimi şərait yaradılıb? Bəli. Demək, biz Anadolu Universitetinin ümumiyyətlə həm Azərbaycan proqramları var, həm də mən bunu qeyd edeyim ki, dünyanın artıq 50-dən çox mərkəzində, şəhərində bizim qeydiyyat mərkəzlərimiz var. Təbii ki, biz burada bir universitet qurmamışıq, amma bir növ elə universitetin bir şöbəsi, qolu kimi bunu çox insanlar anlayırlar. Çünki biz universitetə getmədən abituriyentlərimizə, valideynlərimizə imkanlar yaradırıq ki, onlar öz ölkəmizdən, Bakımızın belə deyək, elə metro stansiya olaraq da yaxınlığında bizim binamız yerləşir. Yaxınlaşdılar qeydiyyat mərkəzimizə, orada sənədlərini təqdim edirlər bizə. Universitetə verə ünvanlayacağı bütün sualları bizə təqdim edirlər. Bizim orada əməkdaşlarımız var, hansı ki, onların da bir çoxları bizim elə öz həm tələbələrimizdir, hal-hazırda təhsil alan məzunlarımızdır. Və onlar Türkiyəyə getmədən qeydiyyat prosesini də burada apara bilirlər. Təhsil aldıqları müddətdə də universitet təbii ki, onlara bütün şəraiti yaradır ki, onlar öz ölkəmizdən, öz iş yerlərindən, hətta
hətta öz evlərindən çıxmadan belə rahat şəkildə təhsil ala bilsinlər. Sadəcə olaraq ildə 4 dəfə semestr imtahanlarında iştirak etmək məcburiyyəti var ki, həmən imtahanlarda Türkiyəyə getməyə yenə də zərurət yoxdur. Universitet tələbələrini düşünərək ildə 4 dəfə Azərbaycana özü belə deyə qonaq gəlir, universitetin nümayəndəsi, təmsilçiləri və Türkiyə səfirliyinin və Türkiyə təhsil müşavirliyinin də təşkilatı dəstəyindən imtahanlarımız Bakı şəhərində keçirilir. Bir sözlə, əgər siz təhsil almaq istəyirsiniz, hətta ikinci, üçüncü təhsilinizi almaq istəyirsiniz, çalışırsınız və ya ailəlisiniz, bu xanımlar haqqında da, bəylər haqqında da demək olar. Yəni, ailəli, evli bəylər də çox vaxt yəni, ailəsini qoyub təbii ki, gedə bilmir bir neçə illik və ya çalışırsınız, yenə qeyd edirəm. Amma çalışdığınız yerdə təbii ki, dünyada bu sistem var ki, sizdən diplom tələb olunur, istənilən bir özəl müəssisə olsa belə, yəni diplom tələb olunur. Bir sözlə, təhsil almaq istəyirsiniz, söhbət o diplomdan da getmir, ümumiyyətlə təhsilli bir insan olmaq istəyirsiniz, ixtisasınızı dəyişmək istəyirsiniz, o zaman müraciət edirsiniz Anadolu Universitetinin Azərbaycan proqramlarının təmsilçiliyinə. Türkiyəyə getmədən bütün sənədləşmə işləri burada keçirilir, həyata keçirilir, hətta təhsil aldığınız müddətdə o dediyiniz kimi imtihanlar olsun. Bir də mən bayaq əslində, deməli, Araz bəy, sizə sualı verəndə bu distant təhsil növünün, belə deyək də, təhsil deyil, dərs vəsaitləri çoxdur. Bəli. Amma bir də bu interaktiv gedən dərslər var. Onlar sizin nümayəndəlikdən mi həyata keçirilir, yoxsa necə? Keçirilir, bəli. Videokonferans formatda dərslər keçirilir, interaktiv olaraq. Həmən dərslər bizim binamızda bir neçə salonumuz var. Həmən salona gəlib tələbə iştirak edə bilər. Biz bunun tərəfdarıyıq. Daha çox 17-18... Amma bu istəyə uyğundur. Təbii ki, bu məcburi deyil, zəruri deyil. Bir dənə İmtahanlara gəlmək zəruridir. Yəni, o da deyil təbii ki, amma gəlməsə tələbə 0 puan almış olar. Yox, imtahanlara təbii ki. Bəli, mütləq şəkildə çalışıb gəlmədilər. Digər hallarda isə daha çox dediyimiz kimi 17-18 yaşında olan tələbələrimiz, onlar bizim binamıza mütəmadi videokonferans dərslərə gəlirlər. Bəli, maraqlıdır. Mən xüsusən bu sualı ünvanladım. Çünki o videokonferansdan dərslər necə keçirilir? Mən özüm də birə-bir şahid olmuşam. O qədər maraqlıdır. Heç hiss etmirsən ki, belə deyə də canlı dərs deyil. Tam da bir canlı, sadəcə İndi hal-hazırda necə bizim verilişimiz canlı gedir, siz bizi görürsünüz. Biz sizi görsməsəkdə, amma sizi hiss edirik, duyuruq, elə bilməyin ki, duymuruq. Bizim, deməli, bir video çarxımız var Anadolu Universiteti ilə bağlı, təmsilikçilik ilə bağlı. Onu izləyək, sonra söhbətimizi davam etdirəcəyik. Abituriyentlərin nəzərinə, ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Dünyanın dörd bir yanından tələbələrə təhsil almaq imkanı yaradan Türkiyənin Anadolu Dövlət Universitetinin məsafəli təhsil sistemindən yararlanaraq iqtisadiyyat, menecment, turizm, logistika, beynəlxalq münasibətlər və 30-dan çox fərqli ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Hətta siz işinizdən ayrılmadan birinci, ikinci və ya paralel formada ali təhsil almaq şansından yararlana bilərsiniz. Anadolu Universiteti bugün 1 milyondan çox tələbə sayına görə dünyanın 3 ən böyük universitetindən biridir. Onlayn qeydiyyat üçün web saytımız www.anadolu.edu.az. Ətraflı məlumat üçün ekranda görünən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bəli, hörmətli tamaşaçılarımız, davam edirik və onu qeyd edim ki, Anadolu Universiteti dünyanın dörd bir tərəfindən olan dünya insanına şərait yaradır ki, istənilən vəziyyətdə, istənilən şəraitdə siz çalışa bilərsiniz, siz deyək ki, başqa materikdə belə ola bilərsiniz, heç fərq etmir. Şərait nə olursa olsun, təhsil ala bilirsiniz və təhsilli bir insan ola bilirsiniz. İndi bunu daha çox, təbii ki, daha ətraflı, daha dəqiq bizə yenə də Araz bəy deyəcək bu haqda. Amma bir də qeydiyyatı da vurgulayaq nə zamana qədərdir. Bax, hal-hazırda Araz bəy, Dövlət İmtihan Mərkəzinin qəbul nəticələri bilinib, ixtisas seçmidir və bəziləri ixtisas ürəklərincə deyil o bala görə. Aydın. Onlar üçün də şərait varmı ki, istədikləri ixtisasa qəbul olsunlar? Bəli, sağ olun Vəfa xanım bu gözəl sualınıza görə. Çünki bu sualı bizə
her zaman abituriyentler, valideynler ünvanlayırlar. Mən qeyd edeyim ki, Türkiye devleti sağ olsun her zaman kardeş olduğunu sübut edir her mövzuda, her sahede ve təhsil sahasında da Anadolu Universiteti son 2 ildir ki, pandemiya şəraitini nəzərə alaraq Azərbaycan vətəndaşlarına qəbul prosesini imtihan səyahata keçirir. Yəni, hətta Türk vətəndaşı düşünün, özü burada oxumaq istəyirsə Bakıda yaşayan hər hansısa bir Türk vətəndaşı imtihan prosesi ilə qəbul olur, amma Azərbaycan vətəndaşlarımız sadəcə 11 illik atestatın və ya peşə diplomu ola bilər, diplomunu götürərək gəlib bizim qeydiyyat mərkəzimizə yaxınlaşıb və istədikləri mövcud olan ixtisasların istədikləri hər hansısa birinə qeydiyyatdan keçə bilərlər. İxtisaslarımız çox zəngindir, sağ olun ki, siz də hər zaman bunu vurğuluyursunuz. Bunun üçün bizim saytımız var, www.anadolu.edu.az və Anadolu Az Instagram səhifəmiz var ki, kimlər ixtisaslarla daha ətraflı məlumat almaq istəyirlərsə, saytımıza keçid eləyib, ətraflı şəkildə, orada hətta video rolik şəklində izləyə bilərlər. Bəli, hal-hazırda ekranda da siz Anadolu Universitetinin saytını da görürsünüz. Həqiqətən saytın çox zəngin bazası var. Burada həm ixtisaslarla bağlı ixtisasların önəmi, mahiyyəti o qədər açıq şəkildə izah olunur ki, çünki Araz bəy, elə ixtisaslar var ki, sadəcə eşidirlər, amma o nə üçün lazımdır, onun mahiyyəti nədir, gələcəkdə onu bitirdikdə, ümumiyyətlə, hansı sayda çalışacaq həmin bizim gəncimiz, onun mahiyyətinə belə vara bilmirlər, amma bu yanlış bir şeydir. Sadəcə qulağa xoş gəlsin deyə bir ixtisas seçilməz. Bunu siz bacaracaqsınız mı, gələcəkdə nə dərəcədə faydalı ola biləcəksiniz, ümumiyyətlə, bu sizə lazımdır mı, ölkənizə lazımdır mı? Bunun, bax, bu video çarxlar vasitəsilə çox aydın şəkildə sizə izah olunur. Ümumiyyətlə, indi müasir dövrdə bu internet dövrüdür, hər şey, hər bir şeyi orada izahlı şəkildə, filmdə deyil, izahlı, izahsız, hər şey var yəni. Bəli, amma qeydiyyat vaxtı nə zamana qədərdir? Çünki vaxt daralır. Qeydiyyatımız artıq yekunlaşmaq üzrədir. Gələn həftənin sonlarına kimi yaxınlaşa bilərlər. Çünki artıq bir neçə aydır bizim qeydiyyatımız başlamışdı. Və mən elə az öncə bu Dövlət İmtihan Mərkəzindən sizin toxunduğunuz mövzu ilə bağlı bir əlavə etmək istəyirəm. Kimlər ki, zəif nəticə toplayıb və ya nəticələri yaxşı olsa da istədikləri ixtisasa qəbul ola bilməyiblər və ya xaricdə təhsil almaq istəyirlər. Həmən abituriyentlərimizə səslənim ki, bizdə təbii ki, ixtisaslar fərqlidir, universitet müəyyən bir fakültələr üzrə ixtisaslaşıb. Ona görə, məsəl üçün, çox sual verirlər ki, sizdə kimya dərsi keçirilirmi, qəbul imtihanında fizika olurmu? Xeyr, bu dərslər bizdə olmur. Sadəcə olaraq təhsil almaq üçün, burada dəqiq elmlərdən, məsələn, riyaziyyat yönümlü bizdə bölümlər var, iqtisadiyyat, maliyyə, bank işi, siğorta kimi və daha çox nəzəri, belə deyək, bilikləri tələb edən bölümlərimiz mövcuddur. Misal üçün, beynəlxalq münasibətlər, sosiologiya, turizm sahəsi olsun və təhsil almaq üçün abituriyentlərimizin sadəcə olaraq türk dili bilik səviyyəsini bilmələri kifayət edir və zaten bir çox insanlar ilə biz də türk olduğumuza görə bu dili bilirik, amma terminologiya baxımından bir qədər bizim ölkə vətəndaşları çətinlik çəkirlər, bu da təbiidir. Elə məncə Azərbaycan dilində biz danışsaq da bugün terminologiya baxımından biz də o qədər səlis bilmirik, çünki fərqli sahələr var. Ona görə də biz də həmən abituriyentlərimizi düşünərək hazırlıq kursları təşkil edirik öz binamızda, həm türk dilindən, həm riyazi məntiqdən və bu kurslara yaxınlaşıb qeydiyyatdan keçirirlər bizim abituriyentlərimiz və bu il çox oldu bizim abituriyentlərimiz, bu bizi sevindirir. Yəni artıq insanlar dərk edirlər ki, bu hazırlıq kursu onlar üçün lazımdır. Həm universitetdə rahat şəkildə təhsil ala bilmələri üçün, həm də kitablarını, müəllimlərin video konferans zamanı onlarla danışanda rahat başa düşmələri üçün bu çox zəruridir. Bir də mən iş imkanlarından danışmaq istəyirəm, fürsətdən istifadə edib. Çünki hər zaman bizə abituriyentlər gələndə valideynlər xüsusən soruşur ki, məsələn, Araz müəllim və ya digər əməkdaşdan, bəs biz bu övladımızı bura gətirdik, o bu universitetdə oxuyub, gələcəkdə bir yerdə işləyə biləcəkmi? Bu sualı biz anlayırıq və təbii ki, işləyə biləcək. Çünki bu universitet Türkiyənin bir dövlət universitetidir və diplomlar, mən xüsusən bir daha qeyd edeyim ki, tərəfimizdən verilmir, Bakıda hazırlanmır. Türkiyədən, dövlət tərəfindən o diplomlar hazırlanıb Azərbaycana göndərilir və bu səbəbdən biz, bilirsiniz, Azərbaycanda bu proje Türkiyə səfirliyinin və Azərbaycan-Türkiyə iş adamları birliyinin dəstəyi ilə yürütülür, aparılır və bu mənada ATİB-ə 100-dən çox şirkət üyədir. Bura həm Azərbaycan şirkətləri, həm Türk şirkətləri üyədir ki, bizim tələbələrimiz
inanın heç məzun olmadan belə həmən şirkətlərdən HR-lar bizə zəng edirlər. Məsələn, turizm sahəsində çox ünlü olan otellər var Bakımızın mərkəzində və ulduz sayda yetəri qədər olan belə deyək 4-5 ulduzlu otellərdən bizə zənglər gəlir və deyirlər ki, turizm üzrə bitirən məzunlarınızdan varsa bizə CV-lərini göndərin, biz onları həmən işə alaq. Və ya məsələn, tibb sahəsində işləyən bizim məzunlarımız var. Təbii ki, onlar həkim deyil, idarəçi olaraq təhsil alırlar və Bakıdakı Türk klinikalarından müdürləri şəxsən, hansı ki onlar əlaqələri var bizlə, bəzən müdürlər belə zəng edir bizə və bu sahədə məzun olan bizim tələbələrimizi həmən onlara yönləndirməyə bizdən xahiş edirlər və biz də təbii ki onlara təşəkkür edib və böyük məmnuniyyətlə onların iş tapmaqlarına dəstək oluruq. Və buradan da görürük ki, əziz gənclərimiz sonra şikayət etməyin. Deməyin ki, təhsil ala bilmədim, iş yoxdur, gələcəyimi necə quracam. Əslində, hər şey sizin əlinizdədir. Özünüz öz gələcəyinizin inşa edə bilərsiniz. Amma nə yaxşı ki, Anadolu Universiteti var, nə yaxşı ki, Anadolu Universitetinin verdiyi bu cür geniş imkanlar var. Həm təhsil ala bilirsiniz, təhsili xərciniz çox çıxmadan. Yəni, Türkiyəyə getdikdə təbii ki, daha çox xərc çıxacaq. Onu o da olmadan, evinizdə oturaraq, hətta evinizdən çıxmadan belə, siz düşünün ki, evinizdən çıxmadan belə təhsil alacaqsınız. Bundan əlavə iş imkanları sizə yaradılır ki, yaxşı tələbələri təbii ki, elə Azərbaycan proqramları da Anadolu Universitetinin yönləndirirlər. Çünki təbii ki, Araz bəy özü də nəzarət edir ki, hansı tələbə özünü necə göstərir, dərslərdə necə iştirak edir, aldığı bilik nədir, səviyyəsi nədir. Ona görə yönləndirmə edir. Mən düşünürəm ki, əgər siz hal-hazırda nə təhsil ala bilmirsiniz, nə iş tapa bilmirsiniz, ümumiyyətlə həyatınızı qura bilmirsiniz, bunun bütün təqsirlərini mən yəni, həmin insanın özündə görürəm. Bir də ki, son zamanlar Araz bəy, mən biraz belə haşiyadan kənara çıxmaq istəyirəm, bu məlumatı da verim. Mən faydalı məlumatlar oxuduqda çalışıram ki, bölüşüm həm tamaşaçıdan, həm dostlarla. Ümumiyyətlə, bu depresiya məsələsi var ki, son zamanlar insanlar həqiqətən çoxu da deyir ki, depresiyadayım. Bunun səbəbi nədir? Səndə bir hərəkətsizlik. Necə hərəkətsizlik? Söhbət həm fiziki hərəkətsizlikdən gedir, həm də bir ortaya bir iş qoymama hərəkətsizliyindən gedir. Yəni, siz bir əmək verin, çaba göstərin, ən azından durun, geyinin, kecinin və müraciət edin, gedin, Araz bəylə söhbət edin. İnanın ki, bütün o pis fikir, bütün o əhval ruhiyyənizin o aşağı düşməsi, hal-hazırda bu imtihandan çıxmış, qəbul imtihandan çıxmış gənclərimizin bilirəm ki, bəzilərinin əhval ruhiyyəsi yaxşı deyil və hər şeyin bitdiyini düşünür. Tam əksinə, Anadolu Universiteti ilə siz dünyaya açıla bilərsiniz. Həyatınızın ən gözəl şanslarını məhz Anadolu Universiteti ilə həqiqətən qura bilərsiniz. Yəni, mən abartmıram heç nəyi. Çünki niyə abartmıram, Anadolu Universitetində bir daha sizə təşəkkür edirəm. Həm Anadolu Universitetində, həm Araz bəy, Azərbaycan təmsilçiliyi. Bizə şəraiti yaratdınız, biz getdik, gördük Anadolu Universitetində də çəklişlər etdik. Tərcihim Anadolu, tərcihim Anadolu. Bizim xüsusi buraxmışlarımız var ki, biz Anadolu Universitetindən, bax, hal-hazırda da görürsünüz, Araz bəy danışdıqca bu görüntülər gedirdi və İnanın ki, biz orada bir neçə gün çəkilişdə olduq və o qədər müsbət emosiyalar hələ də insanın yaddaşında qalır. Siz düşünün ki, bir də orada tələbəsiniz. Bir də o təcrübə. Doğrudur, Maraz bəy? Təbii ki, çox doğrudur, Vəfa xanım. Bir də az öncə siz depresiyada olan insanlar haqqında bir fikir dediniz. Mən də sizin sözünüzə qüvvət olaraq deyim ki, hətta dünya praktikasında və hətta Anadolu Universitetində tələbələrimiz var ki, həm Azərbaycanda, həm Türkiyədə. Məsələn, bilirsiniz, fərqli yaş qruplarında təhsil alırlar. Məsələn, 70-80 yaşın üstündə bizdə təhsil alan tələbələr var. Təbii ki, onlar artıq gənclərimiz kimi iş tapmaq üçün onlar təhsil almırlar. Çünki insan həqiqətən də hər zaman istər fiziki baxımdan, istər də zehni baxımdan hərəkətdə olmalıdır, beyin çalışmalıdır. Öyrənməlidir nələrisə. Bəli, bu onların hətta ömürlərini uzadır. Avropa ölkələrində bir çox insanlar, məsələn, mən Fransada bu statistikanı oxumuşam, yaşları çox olmasına baxmayaraq dil kurslarına gedirlər. Məsələn, fransız dili deyil də öz dilləri kimi, ingilis dili, ispan dili, fərqli dilləri öyrənirlər ki, bu onların beyninin zehnlərini inkişaf elətdir və ömürlərini daha da uzadır.
Ve ben bir üstünlüğü de son olarak qeyd edeyim Vəfa xanım. Distant təhsilin bir üstünlüğünü qeyd etmək istəyirəm. Bu dünya praktikasında belədir. Bilirsiniz burada həm xərclərə qənaət var. Siz az önce dediniz tələbə xaricə getmir, nəqliyyat xərclərinə qənaət eləyir. Ve en vacib üstünlüklərindən biri odur ki, tələbə öz ölkəsindən, öz yerindən, öz evindən ayrılmadan təhsil ala bilir ki, bunu valideynlərimiz bizə son zamanlar təşəkkür edirlər. Deyəcəklər, necə evdə oturub, necə? Ben bilirəm, müasir insan, müasir yəni dünyanın insanı bilir necə. Ama burada o kadar fərqli-fərqli vəsaitlər var. Məsəl üçün, məktəblərdə və ya online şəkildə bilirik. İndi hər hansısa bir proqramla xüsusi qoşulurlar. Təbii ki, canlı internet vasitəsilə. Bunu bilirsiniz. Ama bir de başka orada nələr var? Bizim təbii ki, universitetdə distant təhsil 1982-ci ildə qurulub Türkiye'de ve ona göre de artık 40 ildir bu təcrübə var ve çok büyük imkanlar var burada. Bir fəndən, düşünün, misal üçün Türk dili dərsindən 16 farklı metodda biz ders imkanları, ders vəsaitini tələbiyə təqdim edirik. Tələbə seçimindən asılı olmayan hansını istəyirsə 24 saat, həftənin 7 günü, gecə gündüz nə zaman istəyirsə qoşulub həmən vəsaitləri istifadə edir. Audio şəklində var mı? Dinləmə şəklində? Bəli, audio şəklində var. Xüsusən bu dərslərdən, bu ders vəsaitlərindən istifadə edirlər, bəli, yararlanırlar. Sonra dərslərin video yazıları var. Video yazıları var. Canlı formada olur, offline formada olur. Həmən canlı dərslərin təkrarı olur, testlər olur. Sorularla öyrənəlim var. Məsəl üçün tələbə dərs oxudu, daha sonra sual oxuyur və o sualın cavabını tapmağa çalışır. Tapmırsa, təbii ki o cavab var. Testlər eləyir. Əgər tələbə hansısa hissədə səhv edirsə testi, proqram avtomatik olaraq göstərir ki, sən o paraqrafda həmin abzası zəif oxumusan, sənin səhvlərin bu hissədə də avtomatik olaraq işarə eləyir. Yəni çox rahat şəkildədir. Çox rahatdır. Kimə hansı bu proqram uyğundursa, yəni vəsait, o üzrə də hazırlaşa bilər, imtihanı da verə bilər. Vaxt daralıb bir həftə kimi... Növbəti həftənin sonuna qədər gəlsinlər və bu arada Vəfa xanım, mən həm abituriyentlərimizə müraciət edim, hansı ki sənəd təqdim eləməyiblər və artıq qeydiyyatdan keçən bizim abituriyentlərimiz var, amma bəzi sənədləri əksik olanlar var idi, hansı ki onlar bölgələrimizdə yaşayırlar, hətta Naxçıvanımızdan bilə bizdən qeydiyyatdan keçən abituriyentlərimiz var. Mən fürsətdən istifadə edib onlara da səslənirəm ki, artıq qeydiyyat yekunlaşdığına görə daha çox atestat, yarımçıq əksik sənədləri var. Atestatları gətirə bilmirdilər, çünki məktəbdən təhvil almamışdılar. Amma məncə artıq bugün hər kəs alıb. Mən onları da dəvət edirəm ki, ən qısa zamanda gəlib sənədlərini təqdim etsinlər. Çox təşəkkür edirəm, mən də səslənirəm. Əgər sənədlə yaxınlaşmışsınız, əksikdirsə sənədlərinizi zəhmət olmasa gətirin Anadolu Universitetinin Azərbaycan proqramlarına. Amma ümumiyyətlə, universitetə distant təhsil növündə təhsil almaq istəyirsinizsə, vaxt daralıb, bir həftə maksimum 10 gün kimi belə bir vaxt var. Tələsin, gedin siz də Anadolu Universitetinin tələbəsi adını qazanın. Və beləliklə Anadolu Universitetinin Azərbaycan proqramlarının təmsilçiliyinin və distant təhsil üzrə eksperti Araz Hətəmzadə studiyamızın qonağı idi. Qısa fasilədən sonra isə proqramımız davam edəcək. Abituriyentlərin nəzərinə, ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Dünyanın dört bir yanından tələbələrə təhsil almaq imkanı yaradan Türkiyənin Anadolu Dövlət Universitetinin məsafəli təhsil sistemindən yararlanaraq iqtisadiyyat, menecment, turizm, logistika, beynəlxalq münasibətlər və 30-dan çox fərqli ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Hətta siz işinizdən ayrılmadan birinci, ikinci və ya paralel formada ali təhsil almaq şansından yararlana bilərsiniz. Anadolu Universiteti bugün 1 milyondan çox tələbə sayına görə dünyanın 3 ən böyük universitetindən biridir. Onlayn qeydiyyat üçün web saytımız www.anadolu.edu.az. Ətraflı məlumat üçün ekranda görünən nömrələrlə əlaqə saxlaya bilərsiniz.
Əziz valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtahan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməklik göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Bəli, vaxt getdikcə daralır, həyəcan isə artır. Düzdür, bəzilərinin həyəcanı müsbət tərəfdən deyil, mən hiss edə bilirəm bunu, qəbul imtahanlarının nəticələrindən dolayı. Amma yəni, vəziyyət o qədər də pis də deyil, yaxşı nəticələr də çoxdur. Hətta yaxşı nəticəsi olub sadəcə ixtisası, o istədiyi ixtisasa qəbul ola bilməyənlərdə biraz o, yenə deyirəm, həyəcan var ki, niyə belə oldu, niyə istədiyim ixtisas. Məncə sizdə indi hal-hazırda gözəl bir həyəcan olmalıdır. Nəyə görə? Çünki indi o qədər alternativ təkliflər və şanslar var ki, Beynəlxalq Təhsil Mərkəzi sizə təklif edir. Siz düşünün, bir vaxtlar kiminsə xəyalı ola biləcək Türkiyədə təhsil alım bir arzusu, xəyalı. İndi hər bir Azərbaycan gənci üçün realdır. Yenə də qeyd edirəm ki, Beynəlxalq Təhsil Mərkəzi vasitəsilə. Təbii ki, necə, hansı universitetlər, hansı ixtisaslar, ümumiyyətlə gənclərimiz gələcəklərini necə qurmalıdırlar, necə doğru istiqamət götürməlidirlər. Bu haqda hər zaman olduğu kimi studiyamızın qonağı, Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri, təhsil üzrə ekspert Ramal Şəmşədli məlumat verəcək. Ramal müəllim, sizi salamlayıram. Və sizə xüsusən təşəkkür edirəm ki, siz təbii ki, bax, video çarxdan da gördük ki, sizin xidmətləriniz var, hər bir şey təşkil edirsiniz, amma bununla yanaşı, bir də siz bizim gənclərimizlə söhbət edirsiniz. Onların doğru düzgün istiqamətlənməsi üçün bir də o testlər var. Onların potensialını ortaya çıxarırsınız. Çünki niyə təşəkkür edirəm? Valideynlərimizdə biraz belə o valideynlərlə gənclər arasında problem yarana bilir. Valideyn bir istiqamət deyir sahə, yəni bu ixtisasla bağlı təbii ki. İndi bizim gənclərimiz də tərbiyəli, ağıllı, onlar da valideyni qırmırlar, amma son nəticə olaraq da sonda biraz zərər çəkən tərəf əslində gənclər olur. Elədirmi? Bəli, çox sağ olun Vəfa xanım. Mən də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram və hər kəsə uğurlar arzulayıram. Bilirsiniz, nəticələr bəlli oldu dediyiniz kimi. Bir yandan sevinən valideynlər var, bir yandan üzülən valideynlər və şagirdlər. Bizim də bu proseslərimiz, bilirsiniz, attestatdan Türkiyədə təhsil. Bu əslində çox möhtəşəm bir proqramdır. Bəli. Bu, böyük bir şansdır. Yəni, mən buna çox böyük bir şans kimi baxıram. Çünki bilirsiniz, bu proqram 2011-ci ildə tətbiq olunmağa başladı. Yəni, aha, əvvəllər yox idi bu proqramla. 2011-də bu, böyük bir şansdır ki, tələbələrimiz, gənclərimiz, universitet arzusu və iş kariyerləri yarımsıq qalmasın. Attestatla təhsil bildiyiniz kimi beynəlxalq bir proqramdır. Nəinki Azərbaycan vətəndaşlarının Türkiyədə gedib təhsil almağı, eyni zamanda bilirsiniz ölkəmizdə yüzlərlə xarici ölkə vətəndaşları təhsil alır. Onlar da eyni qaydada attestatla gəlib bizim ölkəmizdə təhsil alır. Bu məqamda valideynlərimizi narahat edən iki məsələ var. Əsas məsələ. Bir, qıraq bir ölkədir, biz övladımızı necə buraxa bilərik? İki, maddi imkanımız necə çata bilər? Bunların üstündə valideynlərimiz çox durur. Mən o qeyd etmək istəyirəm ki, Türkiyə qıraq bir ölkə deyil, bilirsiniz, qardaş bir ölkədir. Yəni, biz orada təhsil almışıq, özümüzü elə Azərbaycanda olduğumuz kimi hiss edirik. Çünki Türk milləti bizi çox sevir və bizə çox diqqət ayırır. Bu çox önəmlidir bizim inkişafımızda. Onlar bizə, bilirsiniz, 30 minə yaxın Azərbaycanlı tələbələr var orada. Onların bizə həmişə elədikləri tövsiyə və yol xəritəsi o olub ki, bəli, siz yaxşı şəkildə yetişməlisiniz, gedib dövlətinizə, millətinizə xidmət etməlisiniz. Bu çox önəmlidir. Maddi cəhətdən bir narahatçılığa səbəb yoxdur. Bilirsiniz, Türkiyə dövlət universitetlərində təhsil haqqısı uyğun qiymətdir. Yəni, bunu hər kəsin büdcəsi çatır övladını orada oxutmağı. Eyni zamanda
yataqxanalar var, təbii ki, özel yataqxana var, dövlət yataqxanası var. Özel yataqxananın qiymətlərini biz keçən verilişlərdə də demişdik, 150-250 manat arası dəyişir. Dövlət yataqxanası isə tam ödənişsizdir. Yəni, tələbələrimizin seçimindən asılı olaraq, dövlət yataqxanası, bəli, dövlət yataqxanasında birinci ili Azərbaycan tələbələrimizin qalmağı biraz çətin məsələ olur, amma ikinci ildə müraciət edirlər, təbii ki, qala bilərlər. Xüsusi orada bilirsiniz, təqaüd imkanları olur, tələbələrimiz bundan rahat bir şəkildə faydalana bilirlər. Bu çox önəmlidir. Əsas odur ki, valideynlərimiz, bəli, o bir misal var, deyirlər, övlad nə qədər yaşda böyük olursa olsun, ananın gözündə həmişə yaşı azdı, balazadı. Yəni, biz o duyğu ilə övladlarımızın özgüvənini sıxırıq, icazə vermir ki, çıxsın qabağa. Yəni, biz fikirləşməliyik, məsələn, 11 il gəncimiz təhsil alır, oxuyur. Və valideynin məqsədi var, övladı ali təhsil olsun və övladın da məqsədi var, bir hədəfi var. Və gəldi, hansısa bir səbəbə görə imtihanın az bal yığdı, aşağı bal topladı. Bu nə deməkdir? Yəni, valideyn bundan sonrasını nə fikirləşir? Yəni, elə valideynlərimiz var, inanın, bizə müraciət edir, deyir, yəni, nə olursa olsun, bizə Azərbaycanda universitetə daxil olsun. Yəni, mənim sualım həmən o valideynlərədir. Yəni, bunun etməklə sizin fikriniz nədir? Yəni, məqsəd nədir? Yəni, diploma heç kim iş vermir. Bu, bəllidir. Çox doğru qeyd etdiniz. Deməli, Ramal müəllim, bu, nəhayət ki, bunu buradan səsləndirmək lazım idi ki, diplomla iş bitmir. Heç kəs, Ramal müəllimin də yanına geçsəniz, hətta bizim şirkətə də gəlsəniz, sadəcə diplomunuz var deyə işə götürülmür. İşi bilmək lazımdır. Məsəl üçün, hər zaman mən qeyd edirəm, Ramal müəllim, hal-hazırda, bax, kameramanımız xanım. Çin-çinə bizim əks cinsin kişilərlə bərabər operatordur. Və mən soruşdum ki, xanım, sən necə oldu gəldin? Dedi ki, mən İncəsənət Universitetini bitirmişəm bu ixtisas üzrə, bu fakültədə oxumuşam və bacarığı var deyə hal-hazırda kameranın arxasındadır. Hər gün xanımı gördükdə o qədər mənə müsbət emosiyalar, müsbət enerji gəlir ki, bəli, məndən də sənə ürək xanım. Və nəyə görə? Bacarırsa götürürlər işə. Bacarıq bu çox önəmlidir. Bizim həmişə vurguladığımız odur ki, artıq valideynlər fikirləşməlidir ki, artıq 90-lar, 2000-lər dövrü bağlanıb. Artıq yeni dövr, 2022-dək biz 2023-ə keçirik. Baxın, dünyada hər şey dəyişir, texnologiya, iş sistemləri, yəni hər şey dəyişir. Yəni, biz dəyişən dünyada özümüzü dəyişə bilmirik. Özümüzü dəyişməyə qoyduq bir kənarda, təbii ki, özümüz dəyişə bilmərik. Amma övladlarımız dəyişməlidir, sistemlə uyğunlaşmalıdır. Yəni, övladlarımızın maksimum dərəcədə imkanlardan istifadə etməliyik ki, bilirsiniz, 2022-2026-da cənab prezidentimizin sərəncamında xaricdə təhsil proqramı imzalandı. Ay, nə gözəl. Səbəb nədir bunun? Səbəb, yəni, biz də bilirik ki, dövlətimiz də yaxşı bilir ki, gənclərimiz nə qədər xarici ölkələrdə, yaxşı universitetlərdə təhsil alsalar, orada o yeniliklərlə, məsələn, texnologiya sahəsim olsun, fərqli-fərqli sahələrim olsun. Məsəl üçün, tib olsun, Ramal müəllim. Hər sahə. Deyək ki, Almanya'da getdi, Türkiyə, Türkiyə tib sahəsi üzrə düzdür, başqa Avropa, məsələn, Almanya'nı da öndə deyilər. Amma mənim onsuz da könlümün birincisi Türkiyədə hər baxımdan. Amma yəni, reallıq var ki, hə, Avropa ölkələrində tib, məsəl üçün, Almanya'nı çox qeyd edirlər. Amma Türkiyədə tib təhsili almaq, siz düşünün ki, nə qədər təcrübə qatır həmin gəncə? Türkiyədə tib təhsili almaq, ümumiyyətlə, iqtisadiyyat sahəsim olsun, mühəndisliyim olsun, hər birində eyni qaydada. Bilirsiniz, Türkiyədə universitetlər şəhərcik formatındadır. Orada sosial aktivitə bir tələbə üçün çox önəmlidir. Yəni, tələbə özünü xoşbəxt hiss eləyir. Yəni, nə boyda onların, bir universitet boyda kitabxanası var universitetlərin, yəni sərbəst bir şəkildə. Müəllimlər tələbələrinə dost kimi hərəkət edir. Yəni, hər ixtisaslar üzrə bilirsiniz, universitetlərdə təşkilatlar var. Tələbələrimiz könüllü olaraq ora üzv olurlar və özlərini öz ixtisasları üzrə inkişaf elətdirirlər. O qədər geniş proqramlar var ki, Vəfa xanım, biz yəni bunlar danışmağa bizim vaxtımız çatmaq. Bəli, elə mən onu vurgulamaq istəyirdim ki, inanın ki, Türkiyə universitetlərindən, orada yaradılan şəraitdən, imkanlardan, yəni sizə veriləcək imkanlardan danışsaq, burada saatlarla vaxt çatmayacaq. Siz Beynəlxalq Təhsil Mərkəzinə getsəniz, illərdir bu işlə məşğul olduqları üçün çox geniş, zəngin məlumat bazaları var və dayanmadan yenə də görüşlər də keçirirsiniz, bilirən fərqli-fərqli universitetlərlə əməkdaşlıqlara da başlayırsınız, nümayəndəlikləriniz də var orada. Ramal müəllim, bax, dediyiniz kimi ki, bu uşaq inkişaf eləsin, özünü tanısın, hansı sahə üzrə gedəcək. Siz Beynəlxalq Təhsil Mərkəzinin ofisində, təbii ki, bu qəbulu həyata keçirməmişdən qabaq, öncə siz test edirsiniz.
dediniz. Bunun önemi nədir? Bilirsiniz, məsələn, bizim valideynlərimiz təbii ki, bizi izləyirlər. Bilindiyi ki, məsələn, birinci qrupda 70-80 gənclərimizin çoxu hazırlaşıblar birinci qrupa, amma soruşduğumuza baxırıq ki, riyaziyyat bazası yoxdur. Riyaziyyatı bilməyə, riyaziyyatə maraq olmurmu, nədənsə gənclərimiz birinci qrupu seçir. Niyə? Deyir ki, məsəl üçün, mən mühəndis olmaq istəyirəm. Amma mühəndislikdə hansı ixtisasların önəmli olduğunu, daha önəmli olduğunu bilmirlər. Bu çox önəmlidir. Sonra nə olur? Həmin ixtisasda başarısız olur. Psixoloji test bizdə odur ki, potensial dəyərləndirmə testi, biz həmin gəncin hansı ixtisasda daha başarılı olmağını müəyyənləşdiririk. Və məsələn, bizə yüzlərlə gənclərimiz müraciət edib ki, biz istəyirik ki, mühəndis olaq, kompüter mühəndisi olmaq istəyirik. Biz baxmışıq, riyaziyyat bacarığı yoxdur. Təbii ki, bu gəncimiz Türkiyədə təhsil almaq mümkün deyil. Çox çətindir. Biz yəni o testlə müəyyənləşdirik ki, bu yox, mühəndis yox, məsələn, bu yaxşı hüquqşünas ola bilər. Və yaxud da ki, bu yaxşı hüquqşünas deyil, yaxşı həkim ola bilər. Və yaxud da ki, nə həkim ola bilər, nə hüquqşünas ola bilər, amma bu yaxşı idmançı ola bilər, bədən tərbiyə fakültəsinə yönləndirilir. Və yaxud da ki, turizm sahəsi olsun, fərqi yoxdur. Yəni, bu imtihanla biz onu müəyyənləşdiririk. Potensial dəyərləndirmə testi özünüz bilirsiniz. 42 sualdan ibarətdir, yəni o çətin bir suallar deyil. Günümüzdə həyatımızda istifadə elədiyimiz, qarşılaşdığımız proseslərdə reaksiyalarımızdır. Ki, orada hə ya yox deyirik, hə ya yox deyirik proseslərdə. Və buna görə də siz... Onun nəticəsinə görə müəyyənləşdirir ki, bu tələbəmiz humanitar fənlər üzrə mi gedə bilər, yoxsa dəqiq fənlər mi? Yəni, hansı... O, xüsusi bir proqramdır. Bəli, bəli, bəli. Bu ilk olaraq bizim mərkəzə tətbiq olunur. Ona görə, əziz valideynlər, buraxın peşəkarlar, öz işini görsünlər. Təbii ki, ümumiyyətlə, hər bir işdə, tək təhsil sahəsi, hər bir işdə peşəkarına, mütəxəssisinə müraciət edin. Bizim insana xasdır ki, bir məsələ varsa, onu bir çox instansiyalardan, aidiyyatı olmayan instansiyalardan keçərək ən sonda gəlirsiniz lazım olan ünvana. Amma bu da sizin vaxt itkinizə, hətta maddi, mənəvi zərər çəkməyinizə səbəb olur. Ona görə belə etməyək. Müraciət edirsiniz Beynəlxalq Təhsil Mərkəzinə. Övladınız hal-hazırda 400 bal toplayıb, 500 bal toplayıb ki, bu az bal deyil. Sadəcə, hə, o ixtisası qəbul ola bilmədi. İstədiyi ixtisasa buna görə nə özünüzü üzməyə, nə də o ki, o uşağı üzməyə də dəymir. O uşaqların başqa bir ixtisasda daha yaxşı təhsil ala bilmə şansları var. Bu arada, Türkiyədə təhsil almaq çətindir deyirlər. Bu da bundan irəli gələ bilər mi? Çətin odur ki, ixtisas düzgün seçilmir. Yəni, kör təbii ixtisaslar seçilir. Yəni, kör təbii necə qruplar müəyyənləşdirildisə, bir şagird 9-cu sinifdə oxuyur. Yəni, atası, anası ali təhsili deyil. Necə bu qrup müəyyənləşdirə bilər? Yəni, qonşum... Hə, sadəcə belə də 4 qrup var, 1-2-3-4. Hə, mənim uşağım harada olsun, olsun 4. Və yaxud da ki, şuan özü, 9-cu sinifdə şuan özü. Yəni, mən qonşumuz əli bu qrupa hazırlaşır, mən də onu bir yerdə hazırlaşım, gedim, yoldaşda gələrəm. Yəni, bunlar bizi məhvə aparır. Bunlar bizi zəiflədir, bu çox önəmlidir. Mən yenə buradan dönə-dönə deyirəm, əlinin, vəlinin sözlərini qulaq asmaq lazım deyil. Mütəxəssislərin sözünə qulaq asmaq lazımdır. Müraciət edin, artıq biz hansı əsrdə yaşayırıq, texnologiyanın inkişaf elədiyi bir dönəmdə yaşayırıq biz. Girin internetdən araşdırın, bu ixtisas oxusa, bu qrupu oxusa, mənim övladım hansı işləri qura bilər, hansı işlərlə məşğul ola bilər, dünyada nəyə ehtiyac var, ölkəmiz ən çox hansı ixtisaslar tələb eləyir. Yəni, bunlar çox önəmli, biz araşdırma eləmirik. Sadəcə, qulaqdan, eşitliklərimizə hərəkət edir. Araşdırma və analiz. Analiz qabiliyyəti də çox önəmlidir. Araşdırma və analiz etmə qabiliyyətini inkişaf etmək lazımdır. Ümumiyyətlə, baxın, Türkiyə universitetlərinə deyək ki, imtihandan qəbul olduqda və ya Avropa ölkələrinə, orada məntiqdən də, ümumiyyətlə, bizdə də indi hal-hazırda məntiqdən hazırlıqlar da var, imtihanlar da keçirilir. Bu məntiq deyilən bir şey, onu çalışdırmaq çox önəmlidir. Məsələn, bilirsiniz də, ölkəmizdə ADA Universiteti var. Diqqət edirsə, məsəl üçün, ADA Universitetində SAT proqramına qəbul edir. SAT nədir? Riyaziyyat, ingilis dili. Bəli, bu dünyada, yəni dünyada keçərli olan... Amerikada, yəni bunu qəbul edir, amma məsəl üçün, Türkiyədə də qəbul edir. Amma Avropa məsəl üçün qəbul edir. Avropada məsəl üçün, IELTS qəbul edir. IELTS məsəl üçün, böyük bir proqram deyil ki, daxilində bir 5 dənə, 6 nəfən olsun, sadəcə ingilis imtihanıdır. İngilis dilinin, bəli, yeni-yeni məlumatlar, informasiyalar əldə eləsinlər, baxsınlar bu ölkədə bu sahəyə necə inkişaf eləyib, biz ölkəmizə hansını inkişaf elətdirə bilərik. Bu çox önəmlidir. Yəni, məsələn, valideynlərimiz deyir ki, bu siz də bayaqları sual verdiniz ki, deyirlər ki, Türkiyədə oxumaq çətindir. İnanın ki, Vəfa xanım, bunu 80% valideynlərimiz deyir.
Hemen 80 faiz. Değil. Bu fikri de uşağa yeridirler. Yeridirler. Ve en önemlisi nedir? 80 faiz valideynimize ben bak bu sual vermek istedim. Yaxşı, deyək ki, siz onu elə fikirləşirsinizsə, həmin o valideynlərimiz də hazırlıqları yüksək məbləğdə pul tökərək hazırlaşdırır ki, Azərbaycanda universitetə daxil olsun. Yəni, bizim valideynlərimiz universitetdə oxumağı çətin bilirsə, Azərbaycanda oxumaq məyərsə çətin deyil, nə fikirləşirlər? Yəni, fikirləşirlər ki, Azərbaycanda oxumaq çox asandır. Bir şey deyil, təhsil almaq üçün əmək verməlisən, bəli, oxumalısan, diplom, çətinliyin olacaq. O qədər pul tökür. Mən o valideynlərə deyirəm, inanın ki, əgər sizin fikriniz elədirsə, yalanın o pulu boş-boşuna tökməyə ehtiyac yoxdur diplom xətrinə. Gedin o pulu elə bir dənə işə yatırın, qoy evladınız o işinə məşğul olsun, o sayəsində bir peşə yiyələnsin. Yəni, diplom xətrinə oxutmaq artıq, yəni, olmaz. Olmaz. İnkişaf. Bu fikirləri, bu stereotiplərdən artıq uzaqlaşaq. Mən Ramal müəllimə yenə də təşəkkür edirəm. Ümumiyyətlə, əgər diqqət yetirmişsinizsə, dünyada çox məşhur sözünü demiş, çox məşhur, dünyaca məşhur şirkətlərin sahibləri, qurucuları, təsisçiləri gəzərək bu cür motivasiya dolu çıxışlar edirlər. İşi necə qurmaq olar? Məntiqi, sizin məntiqinizin gedişatı necə olmalıdır? Yəni, bu məsələlər işin yarısıdır. Ona görə Ramal müəllim də hər zaman gəldikdə verilişin ilk hissəsində, yəni bizim bu hissəmizdə, ilk hissədə bu haqda danışır. İndi keçid alırıq xidmətlərə. Narahatsız, övladım necə gedəcək, təhsil haqqı çox mu olacaq, hansı şəhər olacaq, orada necə yerləşəcək, diplom tanınacaq mı, bu əskərlikdə möhlət məsələsi var, bu alınacaq mı, bir də aldanmamaq üçün, çünki şirkətlər də çox var ki, söz də verirlər, vəd də verirlər, amma heç nə yoxdur ortada. Bax, bunları da bir izah edək. Vəfə xanım, o qeyd edəyim ki, diplomumuz Azərbaycanda, bütün Türkiyə Dövlət Universitetinin diplomları Azərbaycanda tam olaraq tanınır. Əgər valideynlərimizin narahatçılığı varsa, əmin olmaq istəyirlərsə, Elm və Təhsil Nazirimizin 146 qanun xəttinlə əlaqə saxlayaraq daha da dəqiqləşdirə bilərlər. Düşə bilmədilər, yəni əlaqə saxlaya bilmədilərsə, ən azından yenə Elm və Təhsil Nazirimizin saytında xarici ölkələrin diplomları tanınan və tanımayan universitetlər siyasi var. Yenə də universitetlərin siyasinə nəzər sala bilərlər, bu çox önəmlidir. Buradan yola salınma, valideynlərimiz istər övladların yanında getsin, getməsin. Mütləq qrupda bizim bir nümayəndəmiz olur. Şagirdlərimizi, tələbələrimizi buradan biz özümüz yola salırıq qrup nümayəndəmizlə. Orada qarşılanmadır. Hətta yataqxanaları əvvəlcədən müəyyənləşdiririk. Bir yataqxana siyasi tərtib olunur, qrup qurulur həmən şəhərlər üçün. Yataqxanalar göndərilir, qiymətləri, imkanları, şəraitləri. Valideynlər getmədən yataqxanalarını burada seçirlər ki, gedib orada oteldə qalıb əlavə xərç çəkməsinlər. Çünki sizin orada nümayəndəlikləriniz var, nümayəndələriniz var, onlar qarşılayırlar. 10 şəhərdə bizə hal-hazırda tələbat olan şəhərlərimiz var ki, tələbələrimiz orada daha çox yönəlirlər. Həmin şəhərdə hal-hazırda yataqxana araşdırmalar aparılır və məlumatlar göndərilir, biz valideynlərə göndəririk. Seçim indən olur. Niyə? Çünki Türkiyədə yataqxana yerləşmək biraz çətin məsələdir. Bilirsiniz, yəni ən balaca universitetin belə 50 min tələbəsi olur. Bu nə deməkdir yəni? Ona görə biz onu əvvəlcədən müəyyənləşdiririk ki, tələbələrimiz gedib 10 gün, 20 gün otellərdə qalmasınlar. Otel də yəni qiyməti bahadır, valideynlərimiz bu ziyana düşməsin. Biz onları planlaşdırdıq. Dərslərimizin bir həftə 10 günə qalmışına yataqxana müəyyənləşdirdikdən sonra biz tələbələrimizi buradan yola salırıq. Orada dərhal yerləşdikdən sonra universitet qeydiyyatı və bütün prosesləri həll edirik. Yəni, valideynlərimizin aldanmamasını qeyd etdiniz. Vəfə xanım, bilirsiniz, artıq yüzlərlə ortalıqda şirkətlər var ki, biz buna mövsümü şirkətlər deyirik ki, yay mövsümündə ortaya çıxırlar bir reklamla, sıfır xidmət haqqı, nə bilim, 200 manat xidmət haqqı deyərək valideynlərimizə vəhətlər edirlər. Valideynlərimiz bunlara aldanmamalıdır. Çünki ödədikləri xidmət haqqı istər 1000 manat olsun, istər 2000 manat olsun, fərq yoxdur. Bunu 4 ildə bir dəfə ödəyəcək. Bu da 4 ilə böldüyümüzə heç, yəni günü 50 qəpiyə düşmür. Yəni valideynlərimiz onu qətiyyən aldanmamalıdır. Valideynlərimizin əsas araşdırmalar gərəkən şirkət neçə ildir fəaliyyət göstərir, qeydiyyatdan keçibmi, xidmətləri nələrdir, müqavilə bağlanmalıdır, şərtdir bu. Mütləq oxuyub, müqavilə bağlanmalıdır. Rəsmi sənədlərlə, yəni imzalanmasa, müqaviləni də oxuyun, mütləq oxuyun. Çalışmalıdırlar, əvvəlcədən xidmət haqqı ödəməsinlər. Ödəməsinlər ki, Beynəlxalq Təhsil Mərkəzi, baxmayaraq ki, illərdir bu sahədə öz sözünü demiş bir şirkətdir, amma yenə də sizin ürəyiniz, içiniz rahat olsun deyə, xidmət haqqını belə öncədən almır və qəbul məktubu gəldikdən sonra Türkiyə Eğitim Müşavirliyində onu təsdiqlədirlər və tam tələbə adını qazandığı əmin olduqdan sonra sizdən xidmət haqqını alır. Amma Ramal müəllim, həqiqətən sizin, yəni bizim
Azərbaycana və Azərbaycan insanına sevginiz nə qədər böyükdür, güvəniniz nə qədər böyükdür. Siz xidmət haqqını öncədən almırsınız. Bu çox önəmlidir. Kaş ki, həqiqətən biz bir-birimizə belə sevgi verək və belə güvənək bir-birimizə. Bu çox önəmlidir. Bu arada Beynəlxalq Təhsil Mərkəzi bir də belə bir broşur hazırlayıb sizin üçün. Burada, bax, sizi maraqlandıran suallar var. Hansı universitet, hansı ixtisaslar, hansı qiymətlər, yaşam xərclərinə nələrdir? Yaxınlaşın, ödənişsizdir, bunu əldə edin. Ramal müəllim, çox təşəkkür edirəm. Çox maraqlıydı sizinlə söhbətmək. Yenə də gözləyirik sizi studiyamızda. Belə, Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri, təhsil üzrə mütəxəssis Ramal Şəmşədli studiyamızın qonağı idi. Proqramımızın ikinci hissəsi bitdi. Üçüncü hissədə qısa aradan sonra görüşəcəyik. Əziz valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtihan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməklik göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Bəli, qısa aradan sonra proqramımız davam edir. Ümumiyyətlə, bilik saatı yay aylarında, eləcə də bir müddət sonra davam edəcək. Ona görə biz hər gün buradayıq, Xəzər televiziyasındayıq. Ona görə sizə bilik təhsillə bağlı, universitetlərlə bağlı, Avropada, Türkiyədə, Amerikada, istənilən yerdə, harada təhsil almaq istəyirsinizsə, sizi maraqlandıran suallarla, dediyim kimi, Xəzər televiziyasında hər gün səhər saatlarında, hətta dəqiq vaxtı da deyə bilərəm sizə, 10:25 kimi Xəzər televiziyası ekranlarını açsanız, ümumiyyətlə Xəzər televiziyasını oyanan kimi açın. Çünki çox maraqlı və faydalı verilişlərimiz var. Maarifləndirici də, əyləndirici də, bütün hər səpkidə verilişləri bizim kanaldan izləyə bilərsiniz. Və elə bu minvalla da mən nəzərinizə çatdırmaq istəyirəm ki, yenə də xaricdə təhsildən danışacaq. Ümumiyyətlə nəzərə alsaq ki, Avropa ölkələrinə, Türkiyə son illərdə gənclərimiz çox yönəlirlər. Təhsil baxımından da, elə iş baxımından da fərq etməz. Ona görə bu mövzuya çox tez-tez biz müraciət edirik. Və Avropada təhsil almaq istəyənlər üçün, yəqin ki, bizim daimi tamaşaçılarımız bilirlər, hər zaman çox yaxşı faydalı məsləhətləri kim verir bizə? Təbii ki, United Akademinin Avropa üzrə təhsil mütəxəssisi Aydan Quliyeva. Aydan xanımı salamlayıram. Aydan xanımı studiyamıza yenidən xoş gördük, amma bir anons edim ki, belə qısaca öncədən deyim ki, Aydan xanımın biraz səsində problem var, amma heç də yəni, düşünürəm ki, o problem yaratmayacaq. Əsas odur ki, siz məlumatları çatdırın. Belə, Aydan xanım, bu arada qəbul üçün vaxtlar bitirmi, yoxsa hələ davam edir? Qəbul üçün 2022-2023-cü tədris ilinin, yəni payız semestri üçün qəbullar yekunlaşır artıq. Son, belə deyim ki, həftələrimiz qalıb ki, qəbullar bitir və tədris başlayacaq artıq oktyabr ayının 1-dən etibarən. Bəzi ölkələrdə isə artıq sentyabr ayının axırında, 20-sindən sonra dərslər başlayacaqdır. Amma yaz semestri üçün qəbullarımız davam edir. Yəni 2023-24-cü tədris ilinin yaz semestri üçün qəbul prosesi həyata keçiririk. Və bir çox ölkədə bunlara İsveçrə daxildir, Almanya daxildir, Polşa daxildir, Çexiya daxildir ki, yaz semestrində təhsil almaq istəyən tələbələr müraciət edə bilərlər. Bundan əlavə olaraq isə 2023-24-cü tədris ilində təhsil almaq üçün, payız semestrində təhsil almaq üçün də təqaüdlü şəkildə təhsilə müraciətlər başlayıb da artıq avqust ayının əvvəlindən başlayıb. Üçüncü kurs tələbələri, dördüncü kurs tələbələri kimlər ki, xaricdə təhsil almaq istəyir təqaüdlü şəkildə həm bakalavr, həm magistr, həm doktorantura üzrə müraciət edə bilərlər. Çox gözəl. Bir daha xatırladıram ki, biz Avropada təhsil almaq istəyənlər üçün xüsusən indi məlumatları ötürürük, amma Türkiyə ilə bağlı da mən sualları verə bilərəm Aydan xanım.
bütün suallarınızı cevaplandıracak. Ona göre eğer siz Avropada təhsil almaq istəyirsinizsə, o zaman diqqətli olun. Bizim buradan müəyyən vaxt çərçivəsində verə biləcəyimiz məlumatlardan da əlavə təbii ki United Akademiyaya müraciət edə bilərsiniz. Daha ətraflı məlumatı təbii ki oradan ala biləcəksiniz. Qəbul məktubu gəldikdən sonra söhbət yenə də deyirəm ki Avropa universitetlərindən gedir. Qəbul məktubu gələndən sonra dərhal vizanı almaq mümkün olur mu? Çünki hər kəs bilir ki, viza işləri biraz uzanan və bir müddət tələb edən, hətta bəzi ölkələrə, yəni getmək istəyənlər bir ay, iki ay, aylarla belə viza gözləyənlər olur. Bu, bilirik, reallıq budur. Amma sizdə proses necə baş verir? Bəli, əlbəttə ki, biz də buna görə tələbələrə müraciət zamanı bildiririk ki, siz vizaya müraciət etməmişdən qabaq, heç olmasa 3 ay əvvəlcədən sənədlərinizi hazırlamağa başlamalısınız ki, qəbul məktubu 1 ay qalmış və yaxud da 2 ay qalmış, onsuz da dərslər başlamağa gələcəkdir. Və bunun üçün də siz artıq sənədlərinizi hazırlamalısınız, yerli yerində olmalıdır ki, bütün sənədləriniz bunlara sığorta daxildir, qəbul məktubu daxildir, hansı ki arayışlar var ki, valideynindən alınır arayışlar və yaxud da ki, tələbənin özünə aid olan arayışlardır, bank arayışı kimi arayışlar tələbəyə aiddir. Yəni, buna görə tələbələr əvvəlcədən hazırlamalıdır. Bəzi tələbələrin hətta 17 yaşı var, yəni ki, 18 yaşına çatmır. Bunun üçün də valideyn icazəsi olmalıdır ki, xaricdə təhsil ala bilsin, həm də yaşamaq üçün. Həmin arayışlar da biraz gec verildiyinə görə, uzun müddət tələb olunduğuna görə, onlar vizaya müraciət etməmişdən qabaq alınmalıdır ki, vizaya gün götürülür. Və gün götürdüyünüz zaman bütün araşlarınız, bütün sənədləriniz qaydasında olmalıdır. Buna görə də əgər tələbələrin hansı ki hal-hazırda əllərində qəbul məktubu varsa, hansı universitetlərdən, hansı ölkələrdən alıblarsa, viza prosesini başları çıxmırsa və yaxud da ki problem yaşayırlarsa, bizə müraciət edə bilərlər. Bizim viza üzrə mütəxəssislərimiz vardır ki, onların hamısı prosesdə sizə köməkli göstərəcəklər. Demək, biz buradan düzdür. Hər zaman qeyd edirik ki, United Akademi sizə Avropada təhsil üçün hər köməkliyə edəcək, bütün xidmətləri var, amma bununla yanaşı sizin özünüzün də toplayacağınız bəzi sənədlər var ki, onlar məktub, qəbul məktubu gələnə qədər o sənədlər toplanmalıdır ki, qəbul məktubu gəldikdən sonra artıq vizaya müraciət olunsun və asanlaşsın. Çünki hər bir sənədi almaq üçün də təbii ki, vaxt lazımdır. Ən azından gedirsiniz, müraciət edirsiniz, orada bəlkə növbə gözləyəcəksiniz, bəlkə deyəcəklər ki, gedin 2 gündən sonra gəlin, bax bu cür məsələlər var ki, ona görə vaxtında tərpənmək lazımdır. Amma yenə də deyirsiniz ki, qeydiyyatlar davam edir, gec deyil. Yəni, başlasınlar bu sənədləri toplamağa. Amma gəlin bir daha sənədləri deyək, xatırladaq. Buradan duyanlar, eşidənlər bilsinlər, tez bugündən etibarən başlasınlar bunu toplamağa. Amma əgər də yaza bilməsəniz, çatdıra bilməsəniz, yenə də qeyd edir ki, United Akademiyaya zəng edin, müraciət edin, məlumatı əldə edin. Buyurun, Aydan xanım, hansı sənədlərdir? Viza üçün tələb olunan sənədlər qəbul məktubudur ilk öncə. Daha sonra isə universitetdə təhsil haqqınızı ödədiyinizə dair arayış gəlir sizə. Şəxsiyyət vəsiqəsi və yaxud da ki, xarici pasport. Daha sonra isə fotoşəkil, bank hesabınız haqqında arayış, gedəcəyiniz yataqxana və yaxud da ki, otel bronu göstərilməlidir vizə üçün. Bundan əlavə olaraq isə sizin bilet bronunuz olmalıdır və yaxud da bilet almışsınızsa biletinizi göstərməlisiniz və işləyirsinizsə əgər iş yerinizdən arayış və yaxud da valideynləriniz sizə sponsor olacaqlarsa onların iş yerindən arayış və sponsorluq haqqında arayışları olmalıdır. Əslində, çox sənəd tələb olunmur, baxdım bir neçə sənəddir, amma önəmli sənədlərdir. Qeyd etdiniz bank hesabı haqqında arayış, yəni bankda müəyyən məbləğ mi olmalıdır? Bəli, bankda müəyyən məbləğ olmalıdır. Əgər tələbənin 18 yaşı yoxdursa, çatmırsa, o zaman valideyn onun yerinə bank hesabı göstərə bilər. Hansılar ki, əgər təqayüklü şəkildə deyil də, ödənişli şəkildə təhsil alacaqlarsa, o zaman mütləq şəkildə bank hesabı göstərməlidirlər ki, siz həqiqətən özünüzü maliyyələşdirəcəksiniz. Aydındır, bu məsələlər var. Və indi hal-hazırda hansı ölkələrə qeydiyyat, qəbul davam edir? Hal-hazırda Polşada qeydiyyatlar davam edir, Litvada, Latviyada qeydiyyatlarımız davam edir. Və bundan əlavə olaraq isə Türkiyə üçün də qəbullarımız davam edir. Yəni 2022-nin oktyabr semestri üçün qəbullar davam edir. 2022-ci ilin oktyabr semestri üçün hələ də qəbullar varmış. Ümumiyyətlə, hər bir ölkənin öz
təhsil sistemi və özünə məxsus universitetlərə qəbul, hətta məktəbdə bəzi bilirsə ölkələrdə 12 illik təhsil müddəti nəzərdə tutulub. Ona görə fərqlidir. Siz düşünməyin ki, məsəl üçün, deyək ki, bizdə fərqlidir. Bizim buraxılış imtihanlarının vaxtı bəllidir konkret olaraq, ondan sonra gəlir qəbul imtihanları və ondan sonra gəlir artıq qəbul imtihanları yekunlaşdıqdan sonra ixtisas seçimi və bununla da yekunlaşır. Amma digər Avropa ölkələri, hətta bura Türkiyəni də daxil edirik ki, onların təhsil sistemində fərqlidir. Hər ay hətta, mən çünki Aydan xanımla biz efirə girməmişdən söhbət etdik, dedim ki, yəni qəbullar nə zamana qədər olacaq? Qəbullar il boyu belə davam edir. Bəli, qəbullar il boyu davam edir. Yəni ki, o sizin hansı semestrdə, hansı ildə təhsil almaq istəməyinizdən asılı olaraq dəyişir. Payız semestri üçün qəbullar müxtəlif vaxtlardadır, təqaüdlü təhsil üçün müxtəlif vaxtlardır və yaz semestri üçün qəbullar müxtəlif vaxtlardır. Bundan əlavə olaraq isə hər bir ölkənin öz təhsil qəbul vaxtları vardır ki, bunun üçün də müəyyən vaxtlar tələb olunur. Misal üçün, Norveçdə noyabr ayının sonuna kimi, dekabrın ortasına kimi qəbul prosesi davam edir, yəni növbəti ildə. Bunun üçün də əgər növbəti tədris ilində təhsil almaq istəyən tələbələr varsa, bir il əvvəlcədən müraciət etməlidirlər ki, hansı ki Norveçdir, İsveçdir, İsveçrədir, Almaniyadır, Fransadır, bu kimi ölkələrdə təhsil ala bilsinlər. Aydındır. Bəs təqaüdlü təhsil almaq üçün bu da mı il boyu davam edir? Xeyr. Yoxsa o limitlidir? Əlbəttə ki, limitlidir. Hər bir ölkənin öz təqaüd vaxtı vardır ki, bu da siz universitetə müraciət etməmişdən qabaq müraciət etməlisiniz və yaxud da ki, universitetə bildirməlisiniz ki, siz təqaüd proqramına müraciət edəcəksiniz. Onlar sizə ön qəbul məktubu verməlidirlər. Daha sonra isə siz təqaüd proqramına müraciət edə bilərsiniz. Təqaüd proqramı isə vaxtları çox qısa müddətli olur. Bir ay və yaxud da ki, 2 ay müddətində açıq olur ki, siz bu vaxt müddətində müraciət etməlisiniz. Aydındır. Görürsünüz ki, biraz qəliz bir sistemlə, qəliz deyil əslində. Yenə qeyd edirəm ki, hər ölkə özünə uyğun şəkildə və doğru gördüyü şəkildə təhsil sistemlərini davam etdirirlər. Ona görə siz hansı ölkədə, necə, hansı qəbul növü ilə və hansı şərtlərlə təhsil ala bilərsiniz? Bizdən bilik saatindən öyrənə bilərsiniz. Amma təbii ki, bizdə vaxt limitlidir. Bizə müəyyən vaxt çərçivəsində bu məlumatları sizə çatdıra bilirik. Amma limitsiz şəkildə, yəni limitsiz dedikdə, burada məcazi mənada deyirəm, amma biləyəm ki, 1 saat, 2 saat belə siz sizə müraciət edən vətəndaşlara vaxt ayıra bilirsiniz. Bəli, söhbətlərimiz o qədər uzun çəkir ki, hətta valideynlər özləri də belə deyirlər ki, biz sizin vaxtınızı aldıq, sizinlə danışmaq bizim üçün xoş idi. Əlbəttə ki, bu bizim işimizdir ilk öncə. Daha sonra isə bütün valideynləri, tələbələri məlumatlandırmaq bizim borcumuzdur ki, biz xaricə təhsil almış tələbələr olaraq, indi də mütəxəssis kimi onlara öz biliyimizdə nə qədər olsa köməklik göstərməyimiz bizim borcumuzdur və hər birimiz Azərbaycan vətəndaşıyıq. Nə gözəl Aydan xanım bu fikirləri söylədi, çünki artıq bir neçə gündür ki, mən də buradan səslənirəm və çox da rica edirəm, hər gün deyirəm ki, kim ki xidmət sahəsində çalışır, ümumiyyətlə istənilən sahədə hər birimiz xidmət göstəririk. Buradan biz də televiziyyətçiləri Azərbaycanımıza və vətəndaşlarımıza xidmət göstəririk. Xidmət sahəsində çalışan hər bir kəs öz vəzifə başında həm məlumatlandırmağı, həm cavablandırmağı, vətəndaşın suallarını həqiqətən də vəzifə borcudur. Necə ki, Aydan xanım bunun dərk edir, bunun fərqindədir, hər birimiz bunun fərqində olmalıyıq və ona görə də qeyd edirəm ki, çox səbirlə, çox təmkinlə Aydan xanımla Avropada təhsillə bağlı hər bir məlumatları United Akademiyaya müraciət etsəniz, əldə edə biləcəksiniz. Ümumiyyətlə, oturub, görəsən necə olar, görəsən o ölkəyə getsəm, orada necədir, bu sualı özünüzə verməyin. Nəyə görə? Çünki siz bilmirsiniz bu sualın cavabını. Bu sualın cavabını bilənlərdən, gedib, oxuyub, təhsil alıb gələnlərdən, bu yoldan keçib, yəni gedənlərdən soruşsanız daha yaxşı olar. Aydan xanım, bir tək bakalavr mı, yoxsa həm də magistr pilləsi, doktorantura pilləsi, Avropada təbii ki, bu pillələrə müraciət edənlər var. Onlar üçün də qəbul var mı, açıqdır mı, hansı ölkələr var və sizin tövsiyələriniz, yəni hansı ölkələrdə daha əlverişli şərtlərlə təhsil almaq mümkündür? Əlbəttə ki, biz həm bakalavr, həm magistr, həm doktorantura bundan əlavə olaraq isə dil proqramlarına müraciət edirik, viza dəstəyi göstəririk onlara, istər tələbə vizası dəstəyi, istəyir
turistik viza dəstəyi və bundan əlavə olaraq da bakalavrda, magistrdə, doktoranturada hansı ölkələr qəbul prosesi necədir, hansı sənədlər tələb olunur? Çünki hər bir ölkənin öz tələbləri var və bizim ölkənin sənədləri, yəni qəbul prosesindən fərqlidir bunlarda. Misal üçün, bakalavrda tələb olunan sənədlər bəzi ölkələr vardır ki, bunlarda 12 illik təhsil sistemidir. Bəzilərində var ki, 11 illik təhsil sistemimizi bizim qəbul edir. Buna görə uyğun olaraq da biz tələbələri məlumatlandırırıq, abituriyentləri məlumatlandırırıq ki, misal üçün Almaniyada 12 illik təhsil sistemidir, Fransada 12 illik təhsil sistemidir və hansı sənədlər tələb olunur. Əsasən, bakalavra və magistr üzrə təhsil almaq istəyən tələbələrin sayı çox olduğuna görə bizə müraciətlər də bu üzrə gəlir ki, hansı ölkələrdə magistr təhsili mümkündür sizin vasitənizə. Bizim vasitəmiz Avropanın bütün ölkələrinə demək olar ki, mümkündür. Bundan əlavə olaraq isə Türkiyəyə, Amerikaya, Şərqi Asiya ölkələrinə biz qəbul prosesi həyata keçiririk. Növbəti tədris ilindən isə Avstraliyaya da bizim qəbullarımız başlayacaqdır. Ay, çox maraqlı. Avstraliya. Yəni, həm orada gedib təhsil ala biləcəksiniz. Çünki Avstraliya, bilirik ki, yəni, inkişaf etmiş ölkələrdəndir. Həm keyfiyyətli təhsil ala biləcəksiniz, həm də oranın çox maraqlı təbiəti ilə də iç-içə. Doğası, türklər demiş, təbiəti çox maraqlıdır. Orada həm oxumaq, həm yaşamaq böyük bir zövqdür, mən düşünürəm. Bunun üçün də, baxın, United Academy durmadan çalışır və öz qəbul ölkələri və sahələrini genişləndirməyə davam edir. Düşünürəm ki, bu yaxşı bir haldır. Deməli, dil sertifikatı biz bilirik ki, Avropaya, xaricə getmək istəyənlər üçün bu istər işlə bağlı, istər təhsillə bağlı önəmli bir nüansdır, faktordur. Amma mümkündür mü dil sertifikatı olmadan? Çünki əgər mütləq dil sertifikatı olmalıdırsa, təzədən bir də oturub bir ilmi, iki ilmi hazırlaşmaq da lazımdır buna. Əlbəttə ki, dil sertifikatı olmadan da bir çox Avropa ölkəsinin qəbul mümkündür. Əgər sizin ingilis dil səviyyəniz və yaxud da ki, digər bir dil səviyyəniz yüksəkdirsə, siz bunu sadəcə interviyu yoluyla və yaxud da ki, müəyyən edilmiş test üsuluyla da müəyyənləşdirə bilərsiniz ki, sizin dil səviyyəniz necədir. Və interviyu onlayn şəkildə aparılır. Universitet rəhbərliyi tərəfindən siz qarşılıqlı müsahibə yoluyla suallar verirlər sizə ki, sizin hansı ki dil səviyyənizi yoxlamaq üçün və bu imtihan həm yazılı şəkildə, həm şifahi şəkildə olur. Yazılı şəkildə sizə essay kimi mövzu başlıqları verirlər ki, siz buna inşa yazmalısınız və yaxud da ki, bir məqalə kimi yazıb göndərməlisiniz universitetə. Bundan əlavə olaraq isə dil sertifikatı olmayan tələbələrə, hansı ki dil səviyyəsi də zəifdir, yəni B1 səviyyəsindən aşağıdır, bu zaman biz tövsiyə edirik ki, hazırlıq proqramlarına qoşulsunlar və yaxud da ki, dil proqramları vardır ki, bunları qoşulsunlar. Bir çox ölkədə universiteti başlamazdan əvvəl də bu proqramlara qoşulub, daha sonra bunu bitirib, yəni səviyyələr mən sizə sadalayım. A1, A2, B1, B2, S1, S2-dir. Yəni, təhsil almaq üçün B1, B2, S1 səviyyəsində dil səviyyəsi tələb olunur. Əgər sizin səviyyəniz B1-dən aşağıdırsa, yəni A2, A1-dirsə, bu zaman siz həmin dil məktəblərinə, dil kurslarına, universitet nəzdində olan kurslara qoşula bilərsiniz ki, dil səviyyənizi artırıb, daha sonra həm bakalavr, həm magistr, həm də doktorantura pilləsi üzrə təhsil ala bilərsiniz. Amma sertifikat olmadan da qeyd edirsiniz ki, əgər dil səviyyəniz varsa, normal şəkildə özünüzü ifadə edəcək şəkildə fikirlərinizi, istəklərinizi və dərslərdə iştirak edəcək. Bəli, bəzi tələbələr olur ki, onların vaxtı olmur ki, dil sertifikatı alsınlar və biz bunları onlar üçün asanlaşdırmağa çalışırıq və universitetlərlə əlaqə saxlayırıq ki, tələbənin dil səviyyəsi yüksəkdir və sadəcə zamanı yetərli deyil ki, dil sertifikatını alsın. O zaman universitetlər də əlbəttə ki, interviyu yoluyla da onların səviyyələrini yoxlayırlar. Yoxlayırlar. Bu çox yaxşı bir haldır. Həqiqətən də bizim elə yaxşı şagirdlərimiz var ki, hətta məktəb illərindən belə artıq dil səviyyələri, əgər ingilis dilini götürsək, ki başqa dillər də ola bilər, burada fransız dili də ola bilər, alman dili də ola bilər, dil səviyyələri məktəb illərindən belə çox yaxşıdır. Sadəcə vaxt azlığından hər hansısa bir kursa gedib, orada hazırlaşıb bir də sertifikat ala bilməmişsinizsə, heç problem deyil. Sizin interviyu vasitənizlə dil səviyyəniz yoxlanılır və ondan sonra artıq sizin universitetə qəbulunuzda heç bir problem yaşanmır bu baxımdan, yəni bu yöndən. Amma bundan əlavə,
əziz bizim gənclərimiz, bir də valideynlərimiz. Düzdür, biz buradan hər zaman valideynlərə də müraciət edirik. Çünki valideynlərimiz hər zaman övladlarının təhsillə bağlı xüsusən arxalarındadırlar, yanlarındadırlar. Hətta bəzən olur ki, övlad təhsil almaq istəmir, amma valideyn təkid edir ki, mütləq sən təhsil almalısan ki, çox da doğrudur. Ona görə, amma gənclərin özləri daha da məsuliyyətli olmalıdırlar və düşünməlidirlər ki, təbii ki, təhsil almaq mənim özüm üçün lazımdır və ona görə sizə müraciət edirəm. Durun, vaxtında tərpənin, vaxtı-vaxtı satmayın, vaxtı çox dəyərlidir və çox limitlidir əslində vaxt. Hər mənada limitlidir, elə qəbul üçün də limitlidir və ümumiyyətlə insan üçün də limitlidir. Bundan çox səmərəli istifadə edək ki, sonra gec olmasın. Sənədləri toplamaq lazımdır. Bir daha sənədləri təkrarlayaq, çünki bu viza işləri üçün çox önəmliymiş. Buyurun. Viza sənədləri, qeyd edim ki, universitetdən qəbul məktubu, daha sonra təhsil haqqını ödədiyinizə dair arayış və yaxud da ki, siz... Təhsil haqqını o zaman, Aydan xanım, belə çıxır ki, öncədən mi ödəmək lazımdır? Bəli. Çünki siz vizaya müraciət etdiyiniz zaman təhsil haqqını ödədiyinizə dair arayış tələb olunur və siz universitetə ilk öncə ödəməlisiniz. Onlar sizə nümunə şəklində arayış göndərəcəklər ki, siz bunu həqiqətən səfirliyə verəcəksiniz və yaxud da konsulluğa müraciət olunan zaman verəcəksiniz. Amma Aydan xanım, o zaman təhsil haqqı dedikdə, Avropa dedikdə düşünəcəklər ki, çox mu bahadır təhsil haqqlar orada? Əlbəttə ki, xeyr. Bunlara, misal üçün, Şərqi Avropa ölkələrində təhsil haqqı daha münasibdir bizim üçün. Təhsil haqqı başlayır 500-600 avrodan və ixtisasən universitetə görə də dəyişir. Bəzi universitetlərdə 1000 avro, bəzilərində 2000, bəzilərində 3000. Əgər prestijli universitetdə təhsil almaq istəyirsinizsə, misal üçün paytaxtda yerləşən universitetlərdə, bunlarda təhsil haqqı daha yüksək olur. Yəni 3000-4000 avro və yaxud da 6000 avro baxır siz hansı ixtisas üzrə təhsil almaq istəyirsiniz. Ümumiyyətlə, təhsil haqqlarından söhbət getdikdə siz belə düşünməlisiniz ki, təhsil haqqları burada qiymətlər dəyişir. Aydan xanım dediyi kimi, deyək ki, 500 avrodan və yuxarı. Burada bəzi kriteriyalara görə dəyişir. Bu, hətta görürsünüz, paytaxtda mı yerləşir və ya ətraf hansı şəhərlərdə? Özəldir mi, dövlətdir mi? Orada, yəni, çox kriteriyalar var ki, bu məqamlara görə təhsil haqqları dəyişir. Ona görə bir mənalı şəkildə deyə bilmərik ki, Avropada təhsil haqqları çox yüksəkdir. Xeyr, 500 avroya da var, 10.000 avroya da ola bilər, hətta ondan da yüksək ola bilər. Hətta ödənişsiz təhsil təklif edən ölkələr də vardır ki, bunları Almaniyadır, Norveçdir. Ödənişsiz. Bəli, ödənişsiz şəkildə dövlət tərəfindən maliyyələşdirilir. Daha sonra münasib təhsil haqqı olan Çex dilində ödənişsizdir, Çexiyada təhsil, Polşada Palyaq dilində ödənişsizdir təhsil. Yəni, bu kimi kriteriyalar var. Yəni, bizim vətəndaş, əgər Çex dilini bilirsə, Palyaq dilini bilirsə, belə sual verim ki, tamaşaçı aydın olsun. Və müraciət edir, deyir ki, mən bu dillərdə, yəni müvafiq ölkələrdə təbii ki, təhsil alacaq, o zaman dərhal ödənişsiz mi olacaq? Bəli, əlbəttə ki, ödənişsiz olacaq. Heç bir təhsil haqqı ödəməyəcək. Sadəcə yataqxana və yaşam xərclərini qarşılamalıdır. Yəni, bir il, iki il, əgər indi siz hal-hazırda məktəb illərindəsiniz, 10-cu, 9, 10, 11-ci, 10-cu sınıf, bəlkə elə bir sizin qavrama qabiliyyətiniz var ki, bir ilə belə, yəni, palyaq dilini də, hətta çex dilini də öyrənə bilərsiniz. Öyrəndiyiniz təqdirdə həmin ölkələrdə ödənişsiz şəkildə təhsil də ala bilərsiniz. Baxın, nə qədər fürsətlər və şanslar var ki, bəlkə sizin də məlumatınız yoxdur. Məsəl üçün, mən də bu verilişin aparıcısı olaraq o qədər çox şeylər, məlumatlar, yəni yeni məlumatlar öyrənmişəm ki, sən demə, Polşada həmin dildə təhsil alacaqsansa, ödənişsiz şəkildə də təhsil ala bilərsən. Çox yaxşı hallardır, çox yaxşı məqamlardır, sadəcə buna əməl etmək lazımdır. Onun üçün də nə etmək lazımdır? Təbii ki, daha hər zaman deyirik ki, yaxşı oxumaq lazımdır. Məsəl üçün, hansı ölkələri tövsiyə edirsiniz qısaca? İxtisasa görə bu ölkələr dəyişir. Əgər siz tibb təhsili üzrə, mühəndislik təhsili üzrə təhsil almaq istəyirsinizsə, biz Almaniyanı, İngiltərəni, Norveçi tövsiyə edə bilərik ki, həm təhsil haqqına görə daha münasibdir, həm də daha sonra sizin əmək haqqınız bu ölkələrdə daha yüksək olacaqdır. Və bundan əlavə olaraq münasib büdcəli təhsil haqqı və yaxud da ölkə axtarışındasınızsa, bu zaman biz sizə Şərqi Asiya, Avropa ölkələrini tövsiyə edə bilərik. Və biz Aydan xanıma təşəkkür edirik. Amma, hörmətli tamaşaçılar, yenə qeyd edirəm, daha ətraflı məlumat əldə etmək istəyirsinizsə, siz United Akademiyaya müraciət edin. Hal-hazırda ekranda nömrələrini də görürsünüz. Ünvanı tez xatırladaq, artıq savullaşırıq.
4-cü mərtəbədə yerləşir, Səməd Furxun 34 ünvanında. Aydındır, çox da şəhərimizin mərkəzində yerləşən bir ərazidir. Sağollaşıram sizinlə. Aydan Quliyeva, United Akademi Avropa üzrə təhsil mütəxəssisidir. Sizinlə isə yenidən görüşmək ümidi deyirəm. Sağ olun.